Salam hörmətli izləyicilər. 9-cu mikrorayon Kızıltaç Şənlik Sarayına yaxın, Elmit Klinikasına yaxın bir məsafədə belə bir iki otaqdan ibarət Kiyev proyekti evimiz çıxıb satışa. Ev tam təmirli vəziyyətdə. Bütün evin içərisində görünən əşyalar hamısı evin içərisində qalacaq. Əlavə olaraq həyətində bir sota yaxın zaborun içində torpaq sahəsi var. Yer parketdir. Tam təmirli bir evdir. 9 mərtəbəli binanın birinci mərtəbəsi əşyalarla bir yerdə. Bütün əşyalar, kuxunu mebeli təzə yığılıb, təmirdən sonra yaşayış olmayıb. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Evin ilkin qiyməti 157 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa bizə müraciət edin, qısa bir zamanda satışına köməklik göstərək.